Yəni, Mət bəy, əvvəla Azərbaycan cəmiyyəti, biraz əvvəl danışdım bu barədə, tam olaraq mütləq əksəriyyəti artıq bu seçkiləri boykot edir. Yəni, bizim qərarımız hamılıqla dəstəklənir. Yox, mən o iddiada deyiləm ki, biz qərar verdiyimizə görə Azərbaycan xalqı belə bir yekdilliklə boykot edir. Amma deməli, bizim qərarımızla xalqın istəyi tam üst-üstə düşüb. Ona görə də bizim boykot qərarımızın tənqidi çox belə cılız səslərlə eşidildi. Mən açığı heç əvvəlki illərdə bizim boykot qərarımızın tənqidçiləri daha çox olardılar. Deməli ki, hətta həmin o professional müxalifətin müxalifəti ştatında işləyənlərin bəziləri də artıq yoruldular yəqin ya da biraz utandılar. Artıq deməli mən bu dəfəki seçkiləri boykot etməyimizin tənqidinə az rast gəldim. Amma belə səslər oldu. İndi siz deyirsiniz ki, biz ona da reaksiya verək. Birincisi, hesab edirəm ki, ümumiyyətlə bu müxalifətə müxalifətçilik fenomeni haqsızlıqdır, xüsusən Azərbaycan kimi ölkədə. Baxın, bu ölkədə müxalifətdə olmaq nə deməkdir? Bu ölkədə müxalifətdə olmaq, işsiz yaşamaq, yoxsul yaşamaq, həbsxanalarda yaşamaq, məhkəmələrin qarşısında gününü keçirmək, məhkəmə yollarında, həbsxana yollarında gününü keçirmək deməkdir. Yaxınlarının təzyiqlərə məruz qalması deməkdir. İşgəncə, polis zorakılığı görmək deməkdir. Azərbaycan kimi tam totalitarizmə keçid mərhələsində olan 258 siyasi məhbusun olduğu ölkədə müxalifətçilik eləmək böyük bir fədakarlıqdır. Normalda insanlar bu fədakarlığı qiymətləndirməlidir və mütləq əksəriyyət qiymətləndirir. Sağ olsunlar. Amma yenə də bu şəraitdə də, yəni əslində obrazlı desək, kəfəni boynunda müxalifətçilik eləyən insanlara, sabahları nə olacağı, başına nə gələcəyi bilinməyən insanlara, peşəkarcasına onların özünə qarşı müxalifətçilik eləmək özü böyük bir ədalətsizlikdir. Sizin də dediyiniz kimi, axı bu ölkəni özünün, belə deyək də, tam nəzarətində saxlayıb, yağmalayan, bu ölkədə hüquqları ayaqlar altında tapdalayan, bu ölkədə yüz minləri, milyonların xoşbəxtliyinə mani olan, onlara bədbəxtlik gətirən bir hakimiyyət var. Və biz də bütün bacardığımız qədər bu hakimiyyətin qarşısındayıq. Bəli, çox təəssüf, bu da bir həyatın paradoksudur ki, bizim bu zülmə 30 il dözməyimiz böyük bir dözüm, fədakarlıq nümunəsi kimi qiymətləndirmək əvəzinə, yenə də deyirəm, bu hamıya aid deyil, əksəriyyət bunu belə də qəbul edir, amma bir qrup adam tərəfindən bu bizə eyib kimi nəzərdə tutulur. Bəli, bu 30 ildə bilirsiniz bizim sıralarımızdan nə qədər insan bu mövqeyi tərk elədi? Dünyasını dəyişən oldu, fiziki cəhətdən yorulan oldu, satılan oldu, ölkədə duruş gətirə bilməyən oldu, ən müxtəlif üsullardan, səbəblərdən ağ bayraq qaldıranlar oldu və onların yeri doldurulmadı, təəssüf ki. Amma bir dəstə adam, çünki bu gün müxalifətdə olan adamların hamısı 30 il deyil ki, mübarizə edədilər. Onların arasında eləsi var ki, 30 gündür qoşulub bu prosesə. 3 ildir, 2 ildir, 5 ildir qoşulub prosesə. Amma bu 30 ilin məhrumiyyətini yaşayanlar əslində bu mübarizənin qvardiyasıdır. Ən cəsurlardır, ən dözümlülərdir. Onlar 30 il ərzində mövqelərini dəyişməyiblər. Bu məhrumiyyətlərə dözüblər. Amma kimlərsə bu adamların haqqını vermək əvəzinə aparılan mübarizəni küçümsəməklə məşğuldular. İndi baxaq görək, həmin o müxalifətə müxalifətçilik eləyənlərin özü ortaya nə qoya biliblər? Bu tənqid elədiklərinin hansı eləyə bilmədiklərini eləyiblər? Yoxdur belə bir şey. Ümumiyyətlə, bu barədə mən bu deməli bu müxalifətçilik fenomeni haqqında sizin sualınıza cavab verəcəyim, amma burada bir haşiyə çıxıb demək istəyirəm ki, əvvəl bu iki istiqamətdən gəlirdi. Deməli, əsas hissəsi hökumətə bağlı qüvvələridir. Amma hökumət o özünə bağlı olan müxalifətə müxalifətçilik eləyənləri tam öz tərəfdarına çevirdi. Ona görə də onlar artıq elə hökumətdirlər də, demək olar ki, o cəbhə bağlanıb bizim üçün. Yəni hökumətin istəyi ilə açıq şəkildə hökumətpərəst qüvvələrin bizə qarşı açdığı cəbhə indi çox zəifləyib, tam bağlanmış deməyək. Amma bu gün müxalifət olan və ya müxalifət kimi görünən bir qrup adam var ki, onlar sizin dediyiniz kimi dayanmaq, yorulmaq bilmirlər. Hökumətlə bu xalqın milyardlarına, hüquqlarına, gələcəyinə, indisinə əl qoyan
rejimlə yox, bizimlə məşğuldular. Və bunların bu hərəkətləri strateji baxımdan da Azərbaycanın maraqlarına ziddir. Mən bu strateji söhbəti biraz saxlayım sonraya. İndi sizin konkret olaraq bu dediyiniz sualla bağlı vurğulayım ki, biz nə zaman demişik ki, ümumiyyətlə seçkilərdə iştirak eləmək hökumətə xidmətdir və sonra da onu bizə qarşı çevirsinlər ki, siz filanıncı illərdə seçkidə iştirak eləmişsiniz. Əlbəttə ki, seçkidə iştirak eləmişik və yenə də eləmək istəyirik. Biz hələ ötən il 24 iyun qurultayımızda Azərbaycan hakimiyyətini seçkiyə çağırmışıq. Türkiyədəki seçkilərdən sonra demiş, heç olmasa onun 50% şəraitini yarat, biz seçkiyə qatılıb seçkidə səni məğlub eləmək istəyirik. Biz seçkidən yayınmaq istəmirik ki, biz nəyə görə 2013-cü ilə qədər bəzi istisnalarla seçkilərə qatılmışıq, 2013-cü ildən sonra qatılmamışıq. Çünki nə zaman ki rəqabət imkanı var idi, biz seçkiyə qatılırdıq. Gəlin, o dövrü xatırlayan adamları mən müraciət edirəm. İndi gənclər var ki, onlar xatırlamırlar. Onlar da imkanları var, YouTube-da filan sosial şəbəkələrdə baxsınlar. 2003-2005-ci illər kampaniyalarında ümumiyyətlə əməlli başlı rəqabət imkanı olub. Bizim sonuncu qatıldığımız 2013-cü il prezident seçkilərində indiki ilə vəziyyət müqayisə olunmaz dərəcədə, bəli, indiki ilə müqayisədə yaxşı idi. İndi daha pisdir. Ona heç yaxşı deməyək. Deyək ki, indi daha pisdir. Konkret faktlar deyim sizə. 2016-cı ilə qədər Azərbaycanda hələ azad mətbuat qalırdı. Azadlıq qəzeti 2016-cı ildə qapadıldı. 2016-cı ilə qədər, 2013 seçkilər olan müddətə qədər Azərbaycandakı saytlar bloklanmamışdı. Media azadlığı indikindən xeyli yaxşı idi. Həmin o məhsul stadionunda biz gedib mitinglər edə bilirdik. Cəmil Həsənli həmin 2013-cü il seçkilərindən əvvəl də orada miting elədi, seçkilərdən sonra da xalqı mitingə çağırdı. Həmin məhsul stadionunda biz miting elədik. Heç bir maneəçilik yox idi hələ. Yeri gəlmişkən, mitinglərə iki cür maneə var. Bir var indiki kimi tam qadağan eləmək. Bir də var ki, 2016-cı ildən başlayıblar, mitingə razılıq verirdilər, amma təşkilatçıları tuturdular, həbs eləyirdilər. Polis zorakılığına məruz qoyurdular. O da 2016-cı ildə yaranıb. Yəni, Azərbaycandakı vəziyyət ardıcıl olaraq pisləşməyə doğru gedib. Biz əgər 2013-cü il seçkilərində gedib rayonlarda məhdud çərçivədə olsa da, artıq 2003-2005 deyildi, amma indiki vəziyyətdə deyildi. Biz gedib orada görüşlər keçirdə bilirdiksə, həmin məhsul stadionunda 10 minlərlə görüşlər, mitinglər keçirdə bilirdiksə, Azadlıq qəzeti bütün bu prosesi işıqlandırırdı, başqa müstəqil qəzetlər, saytlar da var idisə və ən vacibi, indiki ilə müqayisə olunmaz dərəcədə az siyasi məhbus var idi. Bəli, siyasi məhbus həmiş olub. 30 ildir, ata, oğul iqtidarda olduğu 30 il ərzində hər zaman siyasi məhbus olub. Amma indiki qədər olmuyor, bu bir faktdır. 258 nəfər haradaydı 2013-cü ildə 258 nəfər siyasi məhbus? İndi mən dəqiq rəqəmləri bilmirəm, baxmaq olar. Hansısa olsa onlarla adamla gedə bilərdi söhbət. Çünki Azərbaycanda növbəti repressiya dalğası 2013-cü ildə hələ başlamışdı. Nidasılarla əskər ölümlərinə son aksiyasından sonra başlandı. Seçkindən sonra və 2014-cü ildən əsl repressiya dalğası yarandı Azərbaycanda. Bu il isə pikdədir. Hər milyon Azərbaycanlıya 26 siyasi məhbus düşür. O zaman heç bütün Azərbaycanın 26 siyasi məhbusu yox idi. Necə indiki vəziyyətlə 2013-cü ildə bizim seçkidə iştirak elədiyimiz vəziyyəti müqayisə eləmək olar? İndi də sərbəst toplaşa bilsəydik, indi də məhbuslar bu qədər çox olmasaydı, biz yəqin ki, seçkiyə qatılardıq. Amma indiki vəziyyət axı heç bir rəqabət imkanı vermir. Əlimiz, qolumuz qandallı şəkildə biz seçkiyə gedirik deyib, özümüzü də bu seçki ilə birlikdə tamamilə gözdən salmaq kimə lazımdır? Mən bilirəm kimlərə lazımdır. Ona görə də həmin adamlar istəyirdilər ki, biz bu absurd, heç bir ciddiyyəti olmayan, xalq tərəfindən ironik qəbul edilən, əslində seçki yox, seçki tamaşası olan prosesə iştirak edək. Və indi mən gəlirəm həmin o müxalifətə, müxalifətçiliyin millətin maraqları baxımından strateji zərbələrinə. Yəni, bizə qarşı haqsızlıq eləyirlər, bu da yaxşı şey deyil. Amma bunu deyək ki, konkret insana, konkret siyasi qüvvəyə qarşı haqsızlıqdır. Bəs bu millətin taleyi baxımından nə deməkdir bu? Millətin taleyi baxımından, əlbəttə həll edici deyil, bu adamların elə bir gücü və təsiri yoxdur. Amma baş verən proses, bu fenomen öz-özlüyündə
milletin azad olması müddətini uzadır. İzah eləyəcəm necə? Deməli, biz baxın, əziz həmvətənlər, ötən illərin ərzində boş oturmamışıq ki, indi bizə qarşı qərəzli o, deməli, haqsız, ədalətsiz iddiaları qoyun bir kənara. Baxın, bu ötən illərin ərzində biz onlarla razılaşdırılmış miting eləmişik. Sonra dedilər ki, razılaşdırılmış miting elədiyinizə görə olmur, razılaşmamış eləyir. Razılaşmamış mitinglər elədik mi? Elə mitingimiz oldu ki, bir dəfəyə 650 adam həbs olundu bir mitingimizdə bizim. Özümüz də ən ağır işgəncələrə məruz qaldıq. Sonra iddialar var idi ki, yox, siz oturaq miting eləsəz onda alınacaq. Oturaq mitingdə elədik mi? Həm oturaq miting, həm razılaşdırılmamış mitingi dəfələrlə yoxlamışıq mı? Yoxlamışıq. Razılıqla onlarla miting eləmişik mi? Onu da yoxlamışıq. Seçkilərə dəfələrlə qatılmışıq mı? Qatılmışıq. Seçkiləri dəfələrlə boykot eləmişik mi? Boykot eləmişik. Nə eləməmişik? Hamısını yoxlamışıq. Bəs niyə nəticə olmuyor? Nəticə ona görə olmayıb ki, bütün bu prosesi 10, 20, uzağı 30 min insan həyata keçirdi. Baxın, əziz həmvətənlər, sizinlə açıq danışıram. Növbəti dəfə bu barədə deyirəm sizə. Nə vaxta qədər ki, Azərbaycan xalqı ümid eləyəcək ki, bu ortalıqdakı 10, 20, 30 min insan daha düzgün manevrlər eləməklə, daha fədakar olmaqla bizi xilas eləyəcək, xilas olmayacaq. Baxın, açıq sizə ifadə edirəm. Ona görə də biz nəyin uğrunda mübarizə aparırıq? Biz sizinlə açıq danışırıq, maarifçiliklə məşğuluq, təşkilatlanma ilə məşğuluq ki, böyüsün müxalifətin sosial bazası. Biz yüz minlər olaq. Bəli, Azərbaycan kimi artıq avtoritarizmlə də kifayətlənməyən, totalitarizmə keçid mərhələsində olan rejimə qalib gəlməkdən ötürü nə olmalıdır? Yüz minlər olmalıdır meydanda. Biz o yüz minləri toplamağa çalışan zaman nə baş verir? Bir dəstə adam çıxır ortalığa. Ölkənin bu vəziyyətdə olmağının səbəbini konkret müxalifətlə, müxalifət liderləri ilə əlaqələndirir. Və bu, dediyim kimi, haqsızlıq, ədalətsizlik olmaqla kifayətlənsəydi nə vardı ki? Bu, bizim ümumi mübarizəyə hansı zərəri vurur, onu indi izah edirəm. Çünki sizdə ümid yaradırlar ki, güya həmin bu 10, 20, 30 min adam bu milləti xilas eləyə bilərmiş, amma Əli, Məmməd, Vəli filan qərarı düz vermədiyinə görə xilas olmamısınız. Yəni, 100 min olmuyor. Çalışmayın ki, böyük olasınız. Söhbət burada məsuliyyət 3-5 adamındır. Müxalifətindir məsuliyyət. Baxın, həm də bu nəzəriyyə, bu tezissə hökuməti məsuliyyətdən kənarda saxlayır. Başa düşürsünüz? Hökuməti məsuliyyətdən kənarda saxlayır. Deməli, xalqın bütün hüquqlarını əlindən alan rejim qalıb kənarda. Demək, Azərbaycan müxalifəti olur hədəf. Güya ki, bizim o qərarımız elə yox, belə olsaymış, Azərbaycanda vəziyyət dəyişərmiş. Şimdi mən sizdən soruşuram, kampaniyanın gedişidir. Biz bu kampaniyaya qoşulsaydıq, nə dəyişərdi ölkədə? Bizim öz ciddiyyətimizi itirməyimizdən başqa nə dəyişərdi bu ölkədə? Siz görürsünüz ki, burada heç bir elementar rəqabət imkanı yoxdur. Amma həmin o, bilmirəm hansısa üsullarla, çox dəyərinə getmək istəmirəm. Sizə qulağa xoş gələn sözlər deyib, on minlərlə insanı özünə baxmağa məcbur eləyən, müxalifətə müxalifətçilik də özünə peşə eləmiş bu insanlar, faktiki bizim o qurtuluş yolumuzu ləngidir. Hansı yolla sizə səhv olaraq təlqin edirlər ki, güya müxalifətin hansı yanlışına görə Azərbaycanda hakimiyyət 30 ildir dəyişmir. Bəs Rusiyada nəyə görə 24 ildir Putin oturub hakimiyyətdə? O boyda dünya elminə, ədəbiyyatına, mədəniyyətinə tövbələr vermiş. Dünyanın ən böyük güclü xalqlarından biri olan Rusiyada 3 nəfər ağıl adam tapılmadı bu 24 ildə Putinin hakimiyyətini dəyişməkdən ötürü. Aydın olmalıdır ki, bu 3-5 min, 5 min adamın işi deyil. Bu, avtoritar rejimlə mübarizədə ümum xalq hərəkatıdır, onun da vaxtını heç kim bilmir nə vaxt olacaq. Bəs Belarus xalqı nəyə görə 30 ildir dözür Lukaşenkoya? Tutaq ki, Azərbaycanda bu sülalə hakimiyyətinin 30 il olmağının davam gətirməsinin səbəbi rejimdə deyil, hamılıqla mübarizəyə qoşulmayan insanlarda deyil, tamaşaçı kimi, film kimi bütün bu prosesi izləyən insanlarda yox, həmin o mübarizə meydanında olan, döyülən, söylən, işsiz qalan, işgəncə görən adamlardadır. Laf tutaq ki, razılaşdıq. Bəs Belarus xalqının 30 il azad ola bilməməsinin səbəbkarı kimdir? Bəs Misir xalqının bu 40-50 il ərzində azadlığa qovuşa bilməməsinin səbəbkarı kimdir? Baxın, böyük xalqlardan, Belarus xalqı böyük deyil, amma bir Avropa xalqıdır. Keçmiş olan mütərəqqi bir Avropa xalqıdır.
Rus xalqı böyük xalqdır. Misir xalqı böyük xalqdır. Baxın, başqa mən indi necə deyirlər, çox yormaq istəmirəm sizi. Onlarla misal çəkə bilərəm ki, bizim kimi avtoritar rejimlərin əsarəti altındadırlar. Nəhayət bunu hamılıqla qəbul eləmək lazımdır ki, sizə kim asan özünüz mübarizəyə qatılmadan yol təklif edirsə, illər öncə də bunu sizə təklif edirlər. Hamısı axırda bunun yalan çıxacaq. Bilmək lazımdır ki, avtoritar rejimlə mübarizədə qələbənin yolu ümumxalq hərəkatından keçir. Hamı qoşulmalıdır prosesə. Yoxsa ki, 3, 5 min, 10 min, 20 min adamın istənilən fədakarlığı 10 milyonluq bir xalqı azadlığa çıxara bilməz. Ona görə də hesab edirəm ki, bizə ədalətsizlik olmasın deyə yox, Azərbaycan xalqına ədalətsizlik, haqsızlıq olmasın deyə bu işin belə deyək də, bu işlə məşğul olan adamlar daşları ətəklərindən tökməlidirlər, xalqa zərər vurmamalıdırlar. Çünki belə yalançı ümidlər, xalqda hər dəfə yalançı ümidlər yaranır və xalqın tam təmərküzləşməsinə, mübarizəyə hamılıqla qoşulmasına mani olur.